21 il öncə övlad sahibi olmaq üçün ikinci xanımla evləndi. Evimə gətirdim, 2 ay birlikdə qaldıq. Evləndiyi Şəkurə hamiləyəm deyib Azərbaycana gəldi. 2015-dən bu tarafa eşimlə görüşəmiyorum. Osman aylar sonra at olduğunu öyrəndi. Duydum ses, kulağımda hal içildim. Onun üzünü görmədiyi oğlu tapılacaqmı? Çocuğumu görmək için Azərbaycana gəldim. Bazar ertəsi saat 16'da Sən Axtarıram'da